Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Onik Qasparyan Şirak bölgəsinin əsir düşmüş 73 sakininin aqibətini öyrənmək üçün Qarabağa gəlib. Ermənistan tərəfi öz vətəndaşlarının əsir düşməsini 10 noyabr tarixli üç tərəfli razılaşmanın pozulması kimi qiymətləndirib və Azərbaycanı ittiham edib. Əsir düşən Şiraklıların qohumları isə Ermənistan hakimiyyətini hərbi qulluqçuları Qarabağa göndərməkdə və onları taleyin ümidinə buraxmaqda ittiham ediblər. Əgər biz 10 noyabr tarixli üç tərəfli sazişə istinad etsək, Ermənistan silahlı qüvvələri dekabrın 1-inə qədər Dağlıq Qarabağda daxil olmaqla bütün işğal edilmiş ərazilərdən çıxarılmalı idi. Amma əsir düşən Şiraklıların söylədiklərindən belə məlum olur ki, erməni hərbi qulluqçular 3 gün bundan öncə təxminən dekabrın 14-də Qarabağa göndəriliblər. Baş qərargah rəisi Onik Qasparyanın əsassız ittihamlarından fərqli olaraq bu fakt onu sübut edir ki, məhz Ermənistan hakimiyyəti özünün istinad etdiyi üç tərəfli sazişi qəsdən və kobud şəkildə pozub. Digər vacib məqam ondan ibarətdir ki, dekabrın 1-dən sonra götürülənlər 10 noyabr tarixli sazişin təsiri altına düşmədiyi üçün hamının hamıya prinsipi ilə dəyişdirilə bilməzlər. Sözü gedən əsirlər hərbi dövrə aid ən ciddi məsuliyyət daşımalıdır. Onu da qeyd etmək yerinə düşər ki, Ermənistan Baş Qərargah rəisinin istinad etdiyi üç tərəfli bəyanatın 4-cü bəndində Rusiya sülhməramlılarının ərazidə hansı şərtlər müqabilində yerləşdirilməsi göstərilib. Qeyd olunub ki, Rusiya Federasiyasının sülhməramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Həm Qasparyanın timsalında Ermənistan hakimiyyətinin davranışı, açıqlamaları, həm də əsir düşən erməni hərbiçilərinin valideynlərinin söylədikləri sübut edir ki, bu məsələdə Yerevanla yanaşı Moskva da öhdəliyini pozub. Rusiyalı sülhməramlılar silahlı erməniləri ərazidən çıxarmaq, tək silah etmək əvəzinə nəinki onların hərəkətlərinə göz yumur, hətta Ermənistandan əlavə döyüşçülərin regiona göndərilməsinə də seyirci qalırlar. Ümid Partiyasının sədri İqbal Ağazadə mövzuya dair Yeni Sabah adlı saytının açıqlamasında bildirib ki, hazırki hadisə üç tərəfli sazişin bəndlərinin yerinə yetirilməsinə prinsip etibarı başlamadığını görüntüsünü yaradır. Partiya sədrinin sözlərinə görə ümumiyyətlə Azərbaycan ərazisində başqa ölkələrin strukturları hərbi güc saxlaya bilməz. Amma Aray Kartunyan 2021-ci il üçün hərbi xidmətlərlə bağlı hansısa sərəncam imzalayır. Onların qısa zamanda masa üzərində həll olunması lazımdır. Azərbaycan, Türkiyə, Rusiya, Ermənistan bu məsələlərin hamısını birgə müzakirə etməlidir. Bilinməlidir ki, kimin səlahiyyəti nədir, kim hansı vəzifəni yerinə yetirir, hansı bəyanatlar verilə bilər və onları kimlər verə bilər. Ona görə hesab edirəm ki, bu məsələlər hələlik tam şəkildə aydınlaşmayıb. Azərbaycanın işğaldan azad olunan ərazisindəki meşələrdə gizlənən partizan müharibəsi aparmaq niyyətində olanlara birmənalı olaraq terrorçulara olan münasibət sərgilənməlidir. Onlar hamısı cinayət məsuliyyətinə cəlb olunmalıdır. Ermənistan tərəfinin həmin şəxslərin əsir kimi dəyişdirilməsi ilə bağlı tələbi əsassızdır. Çünki o terrorçuların zərərsizləşdirilməsi üçün əməliyyatı Azərbaycan Silahlı Qüvvələrinin hərbi birləşmələri deyil, Dövlət Təhlükəsizlik Xidmətinin qüvvələri həyata keçirib. Bu zaman ələ keçən hər hansı terrorçu, cinayətkar Azərbaycan qanunları ilə mühakimə olunmalı və məsuliyyətə cəlb olunmalıdır.